Heç də olmaz. Deməli, din toplu 2025 yeni toplu, duzların təsnifatı, adlandırılması, alınması və xassələri. Biz bunun keçən səfər bir hissəsini işləmişdik, indi cütlərini vermişdim də, eləmi? Keç tez əyləş. Deməli, 12-yə qədər sualınız yox idi, 12-yə baxaq. 12-yə. Bir hansı halda mis 2 klorid əmələ gəlir? Bizdən hansı maddəni almaq istəyir? Mis 2 klorid maddəsini almamızı istəyir. Soruşun hansı halda mis 2 klorid əmələ gəlir? Mis 2 klorid budur uşaqlar. Kuprum, klor 2. Verilən A bəndə nəyi salır? Mis 2 hidroksidən natrium kloridi. Deməli, kuprum OH2 ilə natrium klorid. Bu reaksiya gedərmi? Duzla əsas reaksiya girməsi üçün gəlir ikisi də suda həll olsun. Biz bilirik ki, mis 2 hidroksid göy rəngli, mavi rəngli sürüşüntüdür. O zaman bu reaksiya mümkün deyil, o zaman A bəndi də mümkün deyil. B bəndə baxaq. Mis metalı ilə hidrogen klorid. Hidrogenden sonra gələn metallar turşudan hidrogen çıxaraq, ümumiyyətlə bunlar pasiv metallar ancaq nə ilə gedir? Qatı sülfatdan bir də nitratın qatısı və ya durusu ilə. Yəni H-klorla mis reaksiyaya girmir. C bəndi. Mis metalı xlor turşuda qarşı təsiri. Fərqi yoxdur, eyni şey deyirəm. Bu H-klor qazı və ya xlor turşusu fərqi yoxdur, eyni şey. Bilməyəcək. D bəndi. Mis metallı xlorla, bəli, mis xlorla reaksiyaya girər. Bu turşu deyil ha, iki müxtəlif maddədir də. Biri metal, biri qeyri-metal. Bu da olur kuprum, xlor 2, bəli, cavab D bəndidir. Y bəndə bizə nə istəyir? Mis 2 oksidlə, kalsiyumla xlorid. Bu əsası oksiddir, duzla reaksiyaya girir. Davam edək. 22-yə qədər sualınız varsa, Vüqat, bax sən də bala. Sənin sualların nömrələrini yazmamışıq. 22-yə qədər sualın varsa ver, yoxdursa mən yazım. Deməli uşaqlar, əsası duz almaq istəyir. Necə duz almaq istəyir? Əsası duzda nə olurdu? Əsası duzda olurdu metal, OH, indi sayı bilmirəməsində və turşu qalır. Və nə? Turşu qalır. Və belə bir şərt var idi qaydada. Qaydada belə bir şərt var ki, bir turşulu əsaslar əsası duz əmələ gətirə bilməz. Yəni sən kalium OH-dan, natrium OH-dan, amonium OH-dan bunlardan əsası duz ala. Çünki onun zaten bir OH-ı var. O gedəndən sonra orada əsası duz alınmaq ehtimalı yoxdur. O zaman A bəndini bəli başdan silək. Burada əsası duz alınmaq ehtimalı yoxdur. Çünki natrium OH-dan ala bilməzsən. D bəndində bəli başdan sil, ondan da ala bilməzsən. Digər bəndləri analiz edəcək. Görək burada nə alınır ümumiyyətlə. Əsası duz falanı qoyaq qırağa. Görək nə alınır. B bəndi. 1 moluna götürüb kuprum OH2 və 4 molda nə götürübdür? H-klor. Şolar. Bu reaksiya gedər, nə getməsin ki? Turşun əsasında reaksiya gedir də. Turşun əsasında reaksiya gedir. İndi sual verəm sənə. Zaten H-klordan da turş duz ala bilməzsən. H-klordan turş duz ala bilməz. Niyə? Çünki o bir əsaslı turşudur. İndi sual. Bunun neçə dənə OH var? 2 dənə. Buna neçə dənə H lazımdır? 2 dənə. Bu 4 mol olsa da bunun 2 mol reaksiya girəcək. Alınacaq kuprum, xlor 2 və 2 mol su. 2 mol H-klorda artıq qalacaq. Necə olacaq? Artıq qalacaq. Gələm C bəndinə. 1 mol kalsiyum OH2 verildi. 1 molda H2SO4 verildi. De görün neçə hidrogen var? 2. Neçə dənə OH var? 2. O zaman 2 mol su alınacaq. Alınacaq kalsiyum SO4. Burada da normal duz, burada da normal duz alındı. Gələk indi Y bəndinə. Bir dənə kalsiyum OH2 var. Bir dənə də H-klorum var. İndi qulaq asın. Neçə dənə OH-ım var? Neçə dənə H-ım var? Bunun birini götürəcək, bir dənə su yaranacaq. Əldə qalacaq kalsiyum OH-klor. Kalsiyum OH-klor. Yəni kalsiyum hidroksid klorid. Necə duz? Əsas. Cavab olacaq Y bəndi. 24. Bir turşu verib, bir əsas verib, molar kütlələrini də veribdir. Bizə soruşur ki, OH2 əsasın reaksiyasının alınan normal duzun molar kütləsiz. Alınan normal duzun molar kütləsiz. Uşaqlar, mən bunu iki cür yaza bilərəm. Çünki bir bunların reaksiyaya sala bilərəm, neytrallaşma reaksiyası. Nəyə sala bilərik? Yəni götürərəm HX-dən, OH2-ni salaram. Və normal duz deyirsə, o zaman OH sayı gərək nə olsun? Bərabər olsun. Elədir? Yazıram YOH2.
Burada neçə OH var? Amma H2-in neçə hidrojeni var? Bir dənə. O zaman bu neçə mol götürməliyəm? Elə bunlar birin 2-yə girsələr normal duz verər. OH 2 dənə, H2 dənə, 2 mol su yaranar. Elə? İndi Y-imiz bir dənədir, X-imiz 2 dənədir, Y, X2 deyə bir şey çıxar ortaya. Düzdür yoxsa yox? Elədir? Hı? Lap yaxşı. Bunun kütləsi neçə verib mənə? 58. Bunun kütləsi neçə verib mənə? 81. 2 dənə olanda neçə olur? Bunun kütləsini bilmirəm, zaten bunu istəyir. Bunun kütləsini bilmirəm, su 18-də 2-yə buna uçaldı. Maddə kütləsi saxlanması qanununa görə bunların cəmi bunlarla var. Buradan emin tapa bilərsən. Buradan emin eləyərsən, bir də başqa cür yanaşa bilərsən. YOH2. 2 dənə OH itirəndə neçə valentli olur uşaqlar? 2 valentli. HX. Bir də hidrogen itirəndə neçə valentli olur? 1 valentli. Formul düzəldir nə olur? YX neçə 2. Bunun kütləsini bizə neçə vermişdi bu? 50 neçə? 58. OH2 34'dür. O zaman Y neçədir? 24. Y'nin kütləsi 24. HX neçə vermişdi? 81. Hidrogen 1'dir. O zaman X neçədir? 80. 2 dənə X'im var, 2'nin 80'i 160. Topla. 184. Belə də işləyə bilərdi. İkinci dairə. Kömrün hansını istəyir? Birinci normalda neytrallaşma reaksiyası yazılmışlar. İkincisi isə biraz daha sürətli cavab tapmaq kömək edər sizə. Sonra 28 istəmişsiniz. 28. Deməli 28-ci suala baxaq. 28-ci sualda bizdən nə istəyir? Deyir, hansı halda maddələr doğru adlandırılmışdır? Mən sizə adlandırmanın sxemin vermişdim də. Birinci metalın adı deyilirdi, hə? İkinci, əgər dəyişkən valentlidirsə, valentlik deyilirdi, hə? Üçüncü, əgər H və ya OH varsa, hidro və yaxud da nə? Hidro və ya hidrokso deyilirdi, hə? Dördüncü də turşunun nəyi deyirsən? Turşunun adını deyirsən də? Turşunun adını deyirsən. Gəl bunları bu şablondan adlandıraq. Alüminium. Birinci alüminium sabit valentlidir, yəni bu ikinci söhbət olmayacaq. İkinci burada H və ya OH da yoxdur, deməli bu da olmayacaq. Deməli bir metalın adını deməliyəm, bir də nəyin adını deməliyəm? Metalın nədir? Alüminium. 3 müt söhbəti yoxdur və nitrat. Oğlum, dəyişkən valentli deyil, nə 3? Dəyişkən, alüminium dəyişkən valentlidir, alüminium sabitdir. Gələn bu ikinci məsələyə. Alüminium H2PO4 üçün adını deməliyəm. Yenə alüminium sabit valentlidir, düzdür? Əgər alüminium sabitsə o zaman elə alüminium deyəcəm. Alüminium. PO4-ün neçə hidrojeni var? 2. Hidro deyə bilmərəm, dihidro deməliyəm. Dihidro. Bu hansı turşudur bəs? Orto. Fosfat. Bitti. Cavab nə oldu? Alüminium nitrat, alüminium dihidro, ortofosfat. Hansı oldu? Deyəsə A variantıdır. A variantı. 30. Hansılara da yalnız bir valentli metalın ortofosfat turşusu verilir. Deməli uşaqlar, biz birinci ortofosfat turşusunu tanımalıyıq. Tanıyırıq mı Nihat ortofosfat turşusunu? Bəli. Formul necədir ortofosfat? Aferin. Deməli ortofosfat turşumuz budur. H3PO4. İndi bu ortofosfat turşusunun qalıqlarını yazacağım. Bu turşu bir hidrojeni geçsə, yerdə nə qalır? H2PO4. Və bu neçə valentli olur? 1 valentli. 2 hidrojeni itirsə, HPO4 qalır. O neçə valentli? 2. 3'ünü itirsə, PO4 qalır. Neçə valentli olur? 3. Elədir. Yəni bir sözlə, bir X metalı neçə hidrojenin yerinə girirsə o qədər də valentli göstərir. Burada bu HP, bir də bu PO3 var da burada, PO3. Bu hansı turşudur? HPO3, metafosfat. Bu PO3 özü neçə valentlidir? 1. Onda burada X ilə bir hidrojen yerinə keçib, o zaman X də bir valentlidir. Elədir? Burada hər X, bu HPO4 neçə valentli olur? 2. X neçədir burada? 2. O zaman X də burada bir valentliymiş, 2-dən götürürlər. Cavab nədir? A variantı. Niyə A olmasın ki? Ortofosfat deyir ona görə. Burada X A deyil cavab, düzdür. Çünki ortofosfat deyil axı bu turşu. Bu turşu nədir? Düzdür, bu ikisində də X bir valentlidir, amma birincidə metafosfat turşusudur. B'yə baxa bilərik. B'də X 2 hidrojen yerində deməli 2 valentlidir.
Burada her x bir bu burada bir valetlidir. Burada x bir valetlidir. Burada x bir valetlidir. Burada x bir valetlidir. Burada x bir valetlidir. X burada 3 valetlidir. Burada x 2 valetlidir. Sağ fazla. Biz düz cevap 1'de olabilir. 3C'de A da olabilir. C'de olabilir. D'de olabilir. D niye olmur? Metabosmata göre. A niye olmur? Metabosmata göre cevap C'de. Anladın? Dəqiq. Yaxşı, davam edək. 34. Hansı halda əsas və turşunun göstərilən mol nisbətində əsası duz əmələ gəlir? Bayaq bu sualın birini yazmışıq biz. Əsası duz əmələ gəlməsi üçün gərək sənin əsasın birinci çox turşulu olsun. Əsasın nə olsun? Burada bütün variantlarda kalsium OH2 verib. Yəni 2 turşulu əsas verib. Yəni bu qəbuldur. Birinci şərt ödəndi. İkinci gərək OH sayı, H sayından nə olsun? Çox olsun. Burada neçə OH var uşaqlar? 6. H neçə? 6. Burada normal duz alınacaq. 6 mol H2O plus kalsium 3 PO4 2. Bu normal duz verdi mənə. Neçə OH var? Neçə OH var? O zaman 2 mol su alınacaq. Kalsium. C var, orada şart verir. Neçə OH var? Üstten Bir dənə H. Mənə H2O alınacaq. Kalsium OH1 qalacaq. Bir dənə də inanır. Düzdür sənin hesabın. Gələk bura. 2'ye 2'dir. Kalsium SO4 və 2 mol su. Burada da 2'ye 4'dür. O zaman 2 mol su alınacaq. Kalsium HSO4 2 alınacaq. Tuş duz alındı. Deyəsiz mənim hardan bildin kalsium HSO4 2 alındığını? Mən buna 2 su yazandan sonra əlimdə qalanları yazıram. Əlimdə var bir dənə kalsium. Neçə hidrogenim qaldı? 2'si gelir. 2 hidrogenim qaldı. Neçə SO4'üm qaldı? 2 dənə SO4. Mən bu sayda, bunlar saydı ya. Bunlardan bir duz yaratmalıyım. 1, 2, 2, 2 için əmsal çıxara bilmirəm. Amma 2, 2 için ortaqda bunun ayağına yazar. O zaman bunlar hər biri 1, 1, 1 oldu. Tamam, düzəldi. Formul düzəldi. Kalsium hidrosülfat. Aydındır. Tamam. Bu qədər sulfat tuzunun tamamilə tuş duza çevrilməsinə neçə qram kalium hidrosu lazımdır? Deməli, tuş duz almaq istəyir. Nə almaq istəyir? Kalium OH-dan H2SO4'ü salmalıyıq. İndi sualı kimə verək? Əhməd sənə verirəm. Kalium OH-la H2SO4 hansı nisbətdə girməlidir ki, tuş duz alınsın? Kalium OH2. Tuş duz. Elə bu, birin birə. Bunu bir götürsən, bunu da bir götürsən, o zaman tuş duz verəcək. Niyə? Çünki OH sayı, H sayı nə? Çox deyil, azdır. Bir dənə OH buradan gedər, bir dənə H buradan gedər. Alınar su, əldə qaldı kalium, bir dənə. H-ın biri qaldı və bir dənə də SO4. Tutarlı getdilər, formul düzəldi. Deməli, normalda bunlar birin birə girməlidir. Düzdür yoxsa yox? Bunun bir molu 98 qramdır. Bunun 98 qramı neçə qramdan girir? Bizə bunu 98 vermir, neçə qram verir? 49'u nə qədərdən girməlidir? 28. O qədər sadə. Cavab olacaq deməli. Sonra davam edirik. Aydın değilsə bir də izah edeyim. Hansı halda əsasla turşunun göstərilən mol nisbətdə tuş duz əmələ gələr? Yenə eyni qayda uşaqlar, tuş duz almaq istəyir. Nə almaq istəyir? Biz bilirik ki, turşu bir əsaslıdırsa, yəni məsələn H-klor, HNO3, H3PO2, bunlar bir əsaslı turşulardır. Necə turşulardır? Yəni bu bilirsiniz də, vermişdim, hipofosfit bir əsaslıdır. Bunlardan tuş duz ala, o zaman sən burada H-kloru nə qədər götürsən götür, burada tuş duz ala bilməyəcəksən. HNO3-ü nə qədər götürsən götür, tuş duz ala bilməyəcəksən. H-klorun neçə mol olmağından asılı olmayaraq, tuş duz ala bilməyəcəksən. Tuş duzu ya B-də alarsan ya da indi baxarsan görək, çünki B-də də 2 əsaslı turşudur, 2 əsaslı turşudur. İndi harada H çox sonra tuş duz alınır. Burada 2'ye 2 idi də. O zaman 2 mol su alınar və badəm eçilir. Bu normal duz verdi bizə. Necə duz verdi? Burada isə, bunu buradan yazaq. Bir dənə OH, bir dənə H-dan gedər. H2O, natrium, H, SO4 əlimizdə qalar. Bu da bizim tuş duzumuz. Aydındır? Tamam. 50. Baxaq 50-ci sual. Tam başa düşürsünüz uşaqlar. Sual yarandı verin ha. Vüqar, sual yarandısa ver. Aydındır? Ha işidirsən? Haradaydın ha? Ne gecikdin dərsən? Özatı nəsə çox oxuyursan da. Ha? Deyəsən sınaq olacaq elə?
Ha, buraxılış diyorsa blokdur. Blokdur. İnşallah. Deməli, deyir hansı reaksiyada əsasında turşu mol nisbətən asılı olmayan yalnız normal duz. Uşaqlar, yalnız normal duz almaq üçün gərək sənin əsasın bir turşulu olsun, turşun da bir əsaslı olsun. Yəni OH və H sayı əsasda və turşuda bir dənədirsə, neçə mol götürməyindən asılı olmayaraq həmçinin alırsan normaldır. O burada mümkün deyil, çünki çox əsaslı turşudur. Burada mümkün deyil, çünki çox turşulu əsaslı. C variantıdır, bəli. Burada bu işi bu korladı. Burada işi elə ikisi də korluyor. Aydındır? Yəni sən kalium OH-ın H kloru neçə mol götürürsən götür. Həmişə normal duz alarsan. Deyərsən ki, müəllim, olmaz ki, mən bunu məsələn 10 mol götürüm. Bunda məsələn 15 mol götürüm. Bunda H sayı OH-dan çox olur axı. H sayı çox olanda turş duz alınırdı, sual yarana bilər, hə? Elə dör balam. Deməli, bunun 10 dənəsi, bunun 10 dənəsi ilə girəcək, 5 mol H klor artıq qalacaq. İşə yaramayacaq. Anladın mı? Başa düşdün? Sonra. Devam edir. 50'yi də baxdıq. Sonra 58'e qədər var mı? Yoxdur. Yoxdur. 58. Maraqlı sualdır, amma çətin sual deyil. Çünki az əvvəl yazdıqlarımıza oxşuyur. Deməli 2 mol kalsiyum hidroksid götürüb. Nə götürüb? 2 mol kalsiyum OH2. Onu salır 2 mol karbon dioksidinə. 2 mol karbon dioksidinə salır. İndi bunu mən ikiləri buradan silirəm. 2-ni yadda saxlayıram. 2. Bunları indi yazdıqdan bunlar hansı formada girə bilərlər və necə duz, necə su alına bilər. Bu bizim əsasımızdır. Qələvidir də suda alınan əsas. Bu da turşu oksididir. Yaxşı, bu turşu oksidi hansı turşunun anhidrididir? H2 CO3. Bu turşunun anhidrididir. Elə. Yəni elə ki, bu turşunun suyunu çıxarmısan da suyunu almısan, bu olub CO2. Belə fikirləş. Bu neçə əsaslı turşudur? 2. İndi bunları mən birin birə götürsəm, bu neçə OH-ı var? 2 dənə. Bu neçə H-ı var? 2 dənə. O zaman elə bunlar birə bir girsələr normal duz alınacaq. Kalsiyum, karbonat. Burası normalda H2 dioksid isə 2 mol su çıxardı, amma bizdə 1 mol su çıxacaq. Deməli bunlar birin birə girəndə bu reaksiya budur, hə? Elədir, elədir. Aydındır? Düzdür yoxsa yox? Başa düşdünüz? İndi sizə sual verirəm. Bu birin birə ilə 2-nin 2-yə birin birə demək deyil. Elədir, elədir. Normalda bizə deyir ki, bunlar belə birin birə girəndə alınan duz kalsiyum karbonatda neçə qram alınır? Bunlar 1-1 girəndə. Bizdə neçə giriblər bunlar? 200. O zaman neçə alınacaq? 200. 200 qram kalsiyum karbonat alınacaq. 200 qram nə alınacaq? Kalsiyum karbonat alınacaq. 200 qram nə alınacaq? Deyək ki, mən başqa hal mümkündür. Bəli, mümkündür. Məsələn, mən kalsiyum OH2-ni götürürəm, yenə 1 mol. Amma bu səfər CO2-ni 2 mol götürürəm. Nə götürürəm? Bu hansı turşunun anhidrididir? H2O. Sanki mənim neçə hidrogenim var? 2 deyil axı, 2 mol olanda. 4. 4 dənə varsa, o zaman bunun ikisi gedər, buradan alınan nə? Kalsiyum, HCO alınır. Nə alınır? HCO alınır. Bax, deyəsən su alınmadı, çünki bu H2CO deyil axı, CO2. Anladın mı? Su alınmadı. Aydındır? Belə. Davam eləyək. Sonra. Bunu yaza bilərdik, değil mi? Kimsə soruşur da bu. Şala. İndi sizə bir sual verəcəm mən. Sonra bu sualın izahını verəcəm. Amonium iyonu var, NH4 müsbət. O neçə valentlidir? Onun 1 valentlidir. Bu NH4 1 valentlidir. İndi bu H3PO4-ündə mən qalıqların yazarlar. H3PO4 bizə nə verər? H2PO4 neçə valentli olur? 1. HPO4 neçə valentli olur? 2. Bir də PO4 neçə olur da? 2 NH4-ləri qoyaq. Bu da 1, bu da 1. O zaman buna neçə NH4 lazımdır? Bir dənə. Buna neçə NH4 lazımdır? 2 dənə. Buna neçəsi lazımdır? 3 dənə. Bunun adı nə olur dedi? Amonium neçə? Dihidroortofosfat. Havalar. Buna nə olacaq? Dihidroortofosfat. Buna nə olacaq? Amonium hidroortofosfat. Buna nə olacaq?
Amonyum Altı. orta fosfat. Amonyum orta fosfat deyirsə bu 1-dir, 1 budur. D var ya. Amonyum dihidro orta fosfat deyirsə budur. Amonyum hidro orta fosfat deyirsə o da budur. Aydındır. Dəqiq aydındır. 100%. Yaxşı. Tam başa düşdünüz də. Devam edək. 72. Hansı maddələr suda pis həll olur? Bir xatırlatma eləyəkmi? Sulfatların hamısı hal olur. Sulfatların hamısı həll olurdu. Hə? Metal sulfatların hamısı nə olur? Hə? Olur. Bəs pis həll olan, həll olmayanlar hansılardır? Baryum, SO4, kalsiyum, SO4, qurğuşun 2 sulfat, hə? Strontium, Gümüş. SO4 və gümüş 1 sulfat. Bunlar pis həll olur və ya həll olmurdu. Elədir, elədir. Gələk indi orta fosfatlar. Metal orta fosfatlar həll olmur. Nə olmur? Bunların yalnız natriumlu, kaliumlu və amonyumlu duzları həll olur. Məsələn, natrium 3 PO4, kalium 3 PO4, NH4 3 PO4. Bunlar həll olur. Qalan heç biri həll olur. İndi bax PO4 ilə maqnezium. Deməli bu nə olmur? Bu həll olmur. Alüminiumdan orta fosfat həll olmur. Sulfat maqneziumdan həll olur. Alüminiumdan sulfat həll olur. Olmayanlar XY, həll olanlar Z'dən T. Razısınız? Yox, razısan? XY həll olmadı da, orta fosfatlar həll olmur ama. Onların yalnız natrium, kalium və amonyum duzları həll olur. Elədir? Sulfatlarda bunlar həll olmur, qalan hamısı həll olur. Yəni maqneziumla sulfatı birləşdirsən həll olar, alümlə sulfatı birləşdirsən həll olur. Bu XY-T'də bunların birləşəndə alınan maddədir də. Aydındır? Sonra 74. Bir valentli metalın sulfatının molar kütləsi bu qədərdir. Bir valentli metalın sulfatı, eləmi? Yaxşı, sual verirəm. Sulfat turşusu 2 hidrogen itirəndə neçə valentli olur? 2. Metal da 1 valentlidir. O zaman formul necə olur? Metal 2. SO4. Bəli. Bunun kütləsini bizə neçə verir? 174. 174 verir. Şurada 32'dir. Oksigen biri 16'dır, 4'e vuranda 64'dür. 2 dənə metal var, 2x-də bunu topla. Bunların cəmi 174 verməlidir, ikisi tapdır. Aydındır? Dəqiq? 39. Kaliummuş. Nəymiş? Devam edik. Bunu başa düşdünüz, necə yazdım? Bəli. Sonra? Bir başa geçmişsiniz 86'ya. Var ona kadar 86'ya kadar sualınız? Yoxdur? Yaxşı. Deməli, X elementi belə-belə birləşməmələ gətirirsə, hansı formulda oldu? Birinci, bu iki birləşmədən X-in oksidaşma dərəcəsini tapmaq olar. Deməli, X xlor 2, böyük ehtimalla X metal. Bu mənfi 1 isə bu müsbət 2 olur. X2 o da oksigen, mənfi 2 isə bu müsbət 1 olur. Deməli, X hansı oksidaşma dərəcəsi göstərir? Müsbət 1 və müsbət 2. İndi S də burada mənfi 2-dir, bu müsbət 2-dir, olar. SO3 2 ilə getirdiyi müsbət 1 olar. Olar. NO3 mənfi 1-dir, bu müsbət 1 olar. Bu HPO4 mənfi 2-dir, bu müsbət 1 olur, olar. SO4 mənfi 2-dir, bu müsbət 3 olur. Bax, X-i burada müsbət 3 biz tapmamışdıq. Mən X2 SO4 3-də X müsbət 3 oksidaşma dərəcəsi göstərir. Amma yuxarıda demiş ki, belə göstərə bilir də, elə. O zaman bu mümkün deyil, cavab yeməlidir. Aydın deyilsən? Arzu. Aydın. Sonra. Tamam. Neçəyə baxalım? 88. Hansı reaksiyalar doğrudur deyir. Təbii ki, belə baxanda hamısı qəşəng görsənir də, elə bir ki, belə də olmalıdır da. Temperatur yazıb qoyub, amma biz şərtləri bilirik axı. Biz bilirik ki, metal oksidlərindən yalnız aktiv metalların oksidləri su ilə girirdi. Mis pasiv metaldır. Onun oksidi su ilə reaksiyaya girmir. Yəni bu reaksiya mümkün deyil.
Amma aktiv metalın özü su ilə girib qələmi ilə durğun verir. Bu mümkündür. Duzla əsas nə zaman reaksiya girir? İkisi də suda həll olur. Amma maqnezium hidroksid suda həll olunmur. Yəni bu reaksiya mümkün deyil. Mis xlor tuzdan hidrogen çıxarır. Axı hidrogenden sonra gələn metallar hidrogen çıxarar. Girmir də axı tuşuna. Bunu da X deyək. Mis oksigenlə girir, bəli girir. Düzlərim istəyir, səhvlərim istəyir. O zaman 2-5. Səhvləri istəsəydi, getməz desəydi hansı getmir, hansı yanlışdır. 104 götürərdik. Şərti bildizdən niyə? C bəndi niyə oldu Əlisəba? Niyə getmədi yəni? Çünki həll olunur. Hansı həll olunur? Maqnezium hidroksid həll olunur. Duzlu əsas nə zaman girir? İkisi də suda həll olanlar. Bir də ikinci şərtdə odur ki, alınanlardan biri nə olsun? Məhsulda da çöküntü yoxdur, fikir ver. Sonra neçə? 90. Hansı halda normal duz alınır? Uşaqlar, bu kalium OH götürübdür və natrium OH götürübdür, sulfatla salır onu. Kalium OH plus natrium OH plus H2SO4. Burada alınacaq natrium, kalium, SO4 və 2 molda su. Bu normal duz deyil. Bu necə duzdur? 2 qat duz. Necə duzdur uşaqlar? 2 qat duz. B bəndə nə verib? 6 dənə kalium OH götürübdür, 2 dənə də H3PO4 götürüb. İndi sual verirəm. Hidrogen oksigen sayı nə mənə? Neçəsi var? 6, 6. O zaman 6 dənə su yaranır. Kalium neçə? Kaliumun sayı 6 dənədir, PO4-ün sayı neçə dənədir? 2 dənə. 6 ilə 2 üçün ortaq nədir? Çıxaraq söylə. 2. İkini çıxartdıq, bu oldu 1 dənə, bu oldu 3 dənə. O zaman 3 yazdım bunun ayağına. Kalium 3 PO4. O zaman bu necə duzdur? Normal duz deyil. Deməli düzdür, B bəndi cavabımızdır. Digər bəndlərdə istəyirsiniz, analiz edək, yazaq. İstəyirsiniz? Ehtiyac var? Əhməd, hansısa bəndi istəyirsən yazın. Yaxşı, devam edirik. Sink lövhəni quruşun nitrat məhluluna saldıqda, bunun kütləsi bu qədər artmışdır. O zaman məhlulda necə qalır? Deməli, ümumiyyətlə bu lövhə məsələlərini bu belə deyim də mən sizə. Bu əsl belə düşün də, sən belə düşün. Qabdır. Qabın içərisində quruşun nitrat məhlulu var. Quruşunun NO3-də həll olur. Təbii ki, belə dördə gözlə görmürsən də, sən duzu əldə ediblər suda, qışın şəffaf bir su. Bir dənə bir sink lövhə gəlir, sink parçası. Nə parçası? Sink. Atıram bu qaba. Mən də bilirəm ki, sink quruluşundan əvvəl yerləşir də elektrik kimyəvi gərginlik sırasında. Sink quruluşunu çıxaracaq. Deməli, sink də quruluşun nitratla reaksiyasını yazıram. Sink keçir onun yerinə. Quruluşunu çıxarır. Elə bir ki, qab bu vəziyyətdən bu vəziyyətə gəlir. Sink NO3 alınır. Qabdan çıxan nədir bəs? Quruluşum çıxdı sonra. Mənim saldığım lövhə bu idi. Çıxartdığım lövhə budur. Saldığım neçə qramdır saldığım? 65 qram. Deyək 1 mol götürmüşəm də. Çıxartdığım neçə qramdır bəs çıxartdığım? 207. İndi alıram, mən 65 manat verdim, 207 manat aldım. Mən qazandım, yoxsa uduzdum? Mənəm də, bu lövhə mənəm. Bax, sink 65 girir, bu lövhədir bu. Girən lövhə budur. Çıxan lövhə də budur. Neçə çıxır lövhə? 207. İndi bu 65 girib 207 çıxıb. Nə qədər artıb lövhənin kütləsi? 142 qram artdı. Artdı. Lövhə artdı. Bizə nə qədər artıb lövhə bəs? Nasıl bu aşağıya bunu yazaq? 142 qram artdı. Bizə nə qədər artıb bəs? 14-12. Yəni neçə dəfə azdır bizim artımımız? 10 dəfə. O zaman hər şey 10 dəfə az götürür. Sink 10 dəfə az giribdi, quruşun 10 dəfə azalmışdı. Bizdən nə soruşmuşdu? Neçə qram sink keçmişdi? Məhlula 6.5 qram sink keçibdi. Məhlulda nə qədər quruşun çıxıb? Məhlul nə qədər itiribdi? 14-12. Lövhə yəni 14.2 artıbsa, məhlul deməli 14.2. Mən bir müəssisədə işə başlayıram, ayın sonunda mən 1000 manat maaş alıram. Mən 1000 manat qazanıramsa, o müəssisə 1000 manatı neyir? Bitirir. İndi mən o müəssisə ola bilərə daha çox pul qazandırmışam, 10.000 qazandırmışam, mənə 1000 manat maaş verir, söhbət ona getmir. Həmin an üçün büdcədən mənə 1000 manat verilirsə, o 1000 manat mən qazanıramsa, müəssisə o 1000 manatı neyir? Bitirir də. Mən deyim neçə qram sink keçmişdi, 6.1. 6.5 sink aldım. Bəs lövhəyə neçə qram quruşun keçib, 20.7. Məhlul neçə qram kütləsi azalıb, məhlul olur. Məhlul azalıb. Çünki o onu keçib baxın şey. Sonra 94.
Hansı reaksiya məhlula baş vermir? Baş vermir deyirsə, bax orada. Ferrum sinki çıxarılmaz. Dəmir sinki çıxaramaz axı, sinkdən sonra yerləşir. Sink, xrom, sonra gəlir də dəmir. Dəmir sinkdən axı hökmləri gərginliyi aşağıdır. Ona görə də bu mümkün deyil. Digər hamısı mümkün deyil, hansı siz yazmışsınız. Bu niyə mümkündür? Çünki az əvvəl yazında sink quruluşunu çıxarır. Bu niyə mümkündür? Duru turşulardan hidrogen çıxaracaq. Sink sülfat və hidrogen. Bu niyə mümkündür? Yenə eynidir. Sink klorid və hidrogen. Bu niyə mümkündür? Duzla əsas nə zaman girir? İkisi də su dayalı olsun, alınanlardan biri. Burada alınır sink hidroksid çöküntüsü və natrium klor. Çöküntü alınır, reaksiya getdi. Sonra 90 aldım. hansı reaksiyada göstərilən mol nisbəti 2 qat duz alınır? 2 qat duzun gəlir 2 müxtəlif metal olsun. Belə deyir. Bəli. Burada bu da elə budur da. Bu deyil. Natrium, kalium, SO4 və 2 molda su. Elə. Burada normal duz alınır. Burada alınır qarışıq duz. Nə alınır? Kuprum, NO3, xlor və 2 mol su. Ümumiyyətlə burada alınır turş duz. Natrium, hidro, sülfat alınır. Nə alınır? Turş duz. Turşu çox əsaslı turşu öz normal duzu ilə girib turş duz əmələ gətirə bilir. Bu çox əsaslı turşudur da. Öz normal duzu metalları birini qovdu, hidrogenin qoyduğunu yerinə. Amma sonuncu metalı oradan çıxartmaq olmur. Yəni bunu da götürüb sülfat turşuna salasan getməyəcək reaksiya. Buradan bitdi elə. Keçək. 111-ə qədər var sualımız. Baxmışım orada. Baxmışıq. Ha, yaxşı. 111. Birincisi H-xlor magnezium karbonatdan nəyi çıxarar? Deməli, bu reaksiya belədir. Magnezium karbonat üstəgən H-xlor. Alınacaq magnezium, xlor 2 və H2CO. Çünki qüvvətli turşu, zəif turşunu çıxarır. İndi burada X yəqin ki, magnezium klorid kalium karbonatla girərmi? Girər. Girər. Deməli, bu da girər. Bu da girər. Yəni X bu da ola bilər, bu da ola bilər. X ikisi də ola. Birinci magnezium kloriddən yazaq. Magnezium klorid kalium karbonatdan girirmi? Bəli, girir. Niyə? İkisi də suda əldə olan duzdur. Alınanlardan da biri nədir? Çöküntü. Magnezium karbonat çöküntüsü və kalium klor. Olar. Bəs bu necə girərmi? H2CO3 girərmi kalium karbonatdan? Girər. Çünki bilirsiniz də niyə girər? Çünki turşu çox əsaslıdırsa öz normal duzu ilə girir. Alınır kalium, hidrokarbonat. Amma məhsulda kalium hidrokarbonat yoxdur axı. Deməli söhbət bu reaksiyadan getmir. Söhbət bu reaksiyadan getmir. Söhbət bu reaksiyadan gedir. Y-imizdə bizim magnezium karbonatdır. Y-imiz nədir? Magnezium karbonat. Analiz sualı idi bir dənə, maraqlı sual idi. Davam edək. 113. Burada bizə kristal hidratlar veribdir. Formullarını yazmaq sadəcə əzbər bilməliyiz. Bir kuprosu göydaşmanıdır deyirlər. Kuprum SO4 vurulsun 5 mol H2O budur. Kristalik soda natrium karbonat vurulsun 10 mol sudur. Təbii gipslər kalsiyum SO4 vurulsun 2 mol sudur. Bunlarda sularının cəmi 17 edir. Aydındır. Suların cəmi neçə edir? Əsasən bunları əzbər bilməlisən. Aydındır. Bu birinci dərsi sonundakılar. Bəli, birinci dərsin sonunda vermişdim bunları. Ola bilər də. Sonra. Bunu artıq yazmağı bilirsiniz. Bir dənə alüminium OH. 3 götürəcəm, 2 dənə də H olur. İndi sual, neçə mol su yaranacaq? 2. Neçə mol su yaranacaq? Niyə? Çünki burada OH neçə dənədir? H neçə dənədir? Az olaraq. Yəni 2 dənə su yaranacaq. Yerdə qalanları yazaq. Bir dənə alüminium qalıb. OH bir də xlor. OH-ın neçə dənə qalıb? Bir dənə. Xlorun neçə dənə qalıb? 2 dənə. Əgər bu 2 qalıbsız onun ayağında 2 yaz düzəlsin də. Alınan duz budur. Alüminium hidroksoklorid. Alüminium hidroksoklorid. Kütlə hesablamaqda sizliklə hesablaya bilərsiniz.
Siz mən hesablayın, siz öz hesablayın. 95 tamam. Yəni bunun kütləsi neçədir? 78. Bunun kütləsi 36.5 2 buna da 73. Bunun kütləsi 36, buna da bir M denən tapmış. 115. Yəni bunları belə eyni tapa bilərsiniz. Əgər sırf alüminiumu, OH falan filan istəmirsənsə tapan olur. Rahat. Aydındır da, əsas məsələ duz almaq idi. Onun ilişmali kütləsini hesablamaq elə də çətin deyil. Sonra 119. Eyni faizli qatılıqda və eyni kütlədə natrium OH və flor turşusu məhlulu qarşılıqda alınan məhlulda hansı maddələr olar? Birincisi, uşaqlar. Sən natrium OH-la H-kloru reaksiyaya salıb normal duz alarsan, natrium klor alarsan və nə alarsan? Su. Və normalda bunun neçə qramı girir? 40 qramı girir. Bunun neçə qramı ilə girir? 36.5 qramı ilə girir. İndi sual verirəm sizə. Əgər eyni faizli qatılıqlı iki məhlul varsa, məsələn, natrium OH-ın da 40 faizli məhlul olsun, bunun da 40 faizli məhlul olsun. Bunun da 100 qram olsun, bu da 100 qram olsun. Bunlar təbii ki, özümdən dedim. 100 olmur, 1000 olur, x olur, fərqi yoxdur. İndi 100-ün 40 faizi nə qədər edir? 40 qram. Bu olur 40 qram. Bəs burada 100-ün 40 faizi nə qədər edir? Bu da 40 qram. 40 qram. Deməli, iki maddənin ikisi də 40 qramdır. Yəni, əslində söz belədir ki, bunlar bərabər kütlədə götürülürlər. Yəni, bu cümlə deyir, ha, eyni faizli qatılıqda və eyni kütlədə. Yəni, demək istəyir ki, bunların natrium OH-la H-klorun kütləsi eynidirsə, kim artıq qalacaq? Kim tam sərf olunacaq? Onu soruşur. Mən görürəm ki, bu 40 girəndə bu nə qədər girir? 36. İndi kim çox xərcləyir, kim çox sərf edir? Xlorid. Niyə xlorid 36.5 qram cəmi girir? Axı 40 girdi dedi. Avalan 40 demirəm 40 girib ki, 40 vardı deyirəm. Giriblər dükana bu 40 manat xərcləyib, bu 36.5 manat. Natrium hesabı. Elə bir hər dükana girəndə bu 40 xərcləyib, bu 36. Kimi pul tutar? İşdə 1000 manatı var. Natrium. Deməli, natrium OH tam sərf olunur, elə deyil. O zaman H-klor artıq qalır da. Deməli, H-klor nə oldu? Artıq. Artıq qalanda məhlulda, hətta deməli, məhlulda H-klor var. Eyni zamanda natrium klorda nə olur? Əmələ gəlir. Deməli, məhlulda natrium klor da var. Amma natrium OH yoxdur. Niyə yoxdur? Tam sərf olundu axı. Elədir, elədir. Həqiqi sual, məhlulda nələr var? H-klor var, çünki o artıq qalıb məhlulun içindədir. Və natrium klor var, çünki o da əmələ gəlibdir. Su zaten həll edicidir də. Söhbət həll olan maddələrdən gelir. Su da oradadır da, məhlulda su da var, amma cavab variantında fikir ver, su vermir. Həll olanları deyir də, həll edicini demir. Yaxşı? Su da oradadır, bəli, su da var. Yaxşı mı? Qoy suyu da yazın bura. Sənin könlün rahat olsun. Bunlar həll olandır, burada su da var, həll edici. Bu qabın içində bunlar vardılar. Cavab variantını nə götürəsən onda? Aydındır? Başa düşdü? Ha? Aysen. Devam edelim. Şimdi bu 140%'i ben bunları şərti olarak götürdüm. Ama məntiqi başa düşdünüz dersin sonra. Aha. Sonra devam edelim. Neçə? 121. Eşidirsən məni? Bizim əlimizdə var gümüş nitrat. Nə var? Gümüş nitrat. Bir də əlimizdə var H-klor. Nə var? Bunlar reaksiya girirlər. Əslində H-klor nitratı nə zaman çıxarırdı? Çöküntü alınanda. Həqiqətən də gümüş klorid çöküntüsü alınır. Gümüş klorid çöküntüsü. Ağ rəngli çöküntüsü. Danışırıq. Bu reaksiya gedir. İndi burada bir məsələ var. Görək bizim nə qədər gümüş nitratımız var, neçə qram H-klorumuz var. Gümüş nitrat məhlulu 200 qramda neçə faizlidir? 17. Yəni 17% gümüş nitratdır. 217% neçə qram edir? Deməli, mənim 34 qram gümüş nitratım var. Nə qədər var? Bəs H-klorum nə qədərdir? 36.5 qram 30%. 36.5-in 30%-ində bir dənə tapın da. Vurun bir dənə görə neçə edir. 10 tam onda neçə eləməlidir? 10 tam %95. Olsun. Deməli, 10 tam %95 qramda mənim nəyim var? H-klorum var. Elə? Nə oldu? Düz vurmadı. Yaxşı. Normalda bu neçə qram girir? 170 qram. Neçə qramdan girir? 36.5 qram. Hesabı kimə görə aparır uşaqlar? Az olarak. Azı necə təyin edirdik? Nisbəti az. Deməli 34-ü böləcəm 170-ə.
Müqayisə edəcəm 10,95 bölünsün Sağlıklı değil. 36,5. Bu kiçikdir bu arada. Bu arada ki, bu təqribən bir 3də 1-ə yaxın bir şeydir. Bu isə 5də 1-ə yaxındır. Aydın da mən bunu şey eləmirəm, tam bölmürəm. Bu ədəd 5də 1-ə oxşuyur. Bu ədəd isə 3də 1-ə oxşuyur. Təbii ki, bu kiçikdir. Deməli, bu tam sərf olunar. Hesabı kimə görə aparacam? 34. İndi bu 34 bunun 5də 1-i deyil. Bunu 5-ə böləndə neçə edir? 7,3. Deməli, mənim 10,95 qram haşklorum qalsa da o nə qədər reaksiya girir? 7,3. O zaman nə qədər artıq qalıb? 3-dən %65 qram haşklor artıq qaldı. Elə? İndi bu nə deyir ki? Xlor diyonların sayını istəyir, hə? O zaman qulaq as mənimə. 3,36 qram neçə mi oldu? 0,1. 0,1. İndi haşklor dissosiasiya eləsən, nə verərsən? Haş müsbət bir dənə, hə? Xlor mənfi. Bunun 1 molu neçə mol xlor mənfi verir? 1. O zaman 0,1 mol nə qədər verərsən? 0,1 molu saya çevirəndə nəyə vurursan? Altta %2 vur 13 deyir. 23. O da olur altta %2 vur 13 22. Bu qədər sayda xlor iyonu var. Amma burada şərtdə deyəydi ya gedək bizə. Haşklor tam dissosiasiya edir. O şərti demir bizə, amma biz başqa cür qəbul edə bilmirəm. Çünki dissosiasiya Sonra gedəndə 24 eləmə. 24 eləyəlim məncə. 0,1-i vuranda ya altta %2 vur 13 23. Yox. Bəli də 24 eləyəlim. 24 nədir? 13 24 də. 0,1-i vuranda. Doğru. 0,1 13 mənfi 1. Ha. 0,1 13 mənfi. Sonra denəyək. 0,1 13 Sola mənfi 1. getməyir, böyükülür. Sola getdik, biz saxladıq da sola getmədik də bunu elədik. Orada 6,2. Yaxşı, sən fikir. 10 üstü mənfi 1 vurulsun, 10 üstü 23. Neçə idi də bu? 22. Öz sola gedəndə artımır, ona görə deyəm. İndi onu da Cəzət müəlliminə dəqiqləşdirirsən də. Aynı cibə. Yaxşı bu qədər. Sonra davam eləyək. 123. Neçə? 123. Deməli, bu qədər natrium karbonatın artıq miqdarda kalsium hidroksidlə qarşılıqlı təsirindən əmələ gələn natrium OH neçə qram miski sülfat reaksiyaya daxil olur? Deməli, iki reaksiya aparmalıyam. Bir, natrium karbonatla kalsium hidroksidi salmalıyam. Elə? Alınacaq natrium hidroksid və kalsium karbonat çöküntüsü. Elə? Sonra alınan natrium hidroksidi nə ilə salmalıyam? Miski sülfatla salmalıyam. Burada da alınır miski hidroksid və natrium 2 SO4. Bu iki reaksiyanı aparmalıyam. Sadəcə olaraq birincidən aldığım natrium OH neçə qram bundan girəcək onu tapmalıyam. Bunu əmsallaşdıra biləm. Burada bir 2 yazsa düzəlir də deyəsən. Düzəldi mi? Düzəldi? Normalda bu natrium karbonat. Neçə qramdır? 106 qram. Bunu 106 qramı girəndə neçə mol natrium OH alınır? 2 mol. Bizdə nə qədər var natrium karbonat? 10,6 qram. O zaman neçə mol alınacaq? 0,2 mol. 10 dəfə az, 10 dəfə az. Elədir? Bəs deyəsən, niyə kalsium hidroksid nəzərə alınmadı? Çünki onu artıq miqdarda verib. Yəni, o bol var. O nə qədər istəyən var. O zaman belə çıxır ki, mən 10,6 qram natrium karbonatdan 0,2 mol natrium OH aldım. Elədir, elədir. İndi mənə soruşur ki, həmin o 0,2 mol natrium OH-dan neçə qram miski sülfat girər? X demək, ona bir Y deyək. Bunu soruşur da elədir. Normalda bunun 1 mol yox, bunu əmsallaşdırır da. 2 yazsam düzəlir mi? Baxaq. 2 yazsam düzəlir. Normalda bunun 2 molu ilə neçə qram girir uşaqlar? 160 qram. 0,2 ilə nə qədər girir? 10 dəfə az, 10 dəfə az. Neçə qram? 16 qram. Onda belə çıxır ki, 10,6 qram natrium karbonatdan alınan natrium OH 16 qram miski sülfatı və qarşılıqlı təsirdə olur. Aydındır? Başa düşdünüz? Dəqiq? Yaxşı. Yüz neçə? 125. Tərkibində 14,6 qram haşklor olan məhlulda 4 qram natrium OH və 5,6 qram kalium OH qarşılığı ilə təsir etdikdə reaksiyadan sonra məhlulda hansı maddələr olar? Deməli, birincisi natrium OH-da haşklorla reaksiyaya girəcək. Kalium OH-da haşklorla reaksiyaya girəcək.
Burada alınacaq natrium klor və su. Burada alınacaq kalium klor və su. Mənim H klorum nə qədər var ümumiyyətlə? 14 qram. 14-16 qram. Natrium H-ım nə qədərdir? 4. Normalda bunun 40 qramı nə qədərlə girir? 6.5. 4 qramı nə qədərlə girir? 3,65 getdi burada. Bu normalda 56 qramı nə qədərlə girir? 36.5. 5.6-sı nə qədərlə girir? 3,65-lə girdi. Mənim 3,65 burada itirdim, 3,65 burada itirdim. Mənim nə qədər varım idi? 14. O zaman 7.3 gedib də, bunların cəmi 7.3 edir. O zaman mənim əlimdə 7.3 qram H kloru qalıb. Bir də əmələ gələn natrium klorum var, bir də nəyim var? Kalium klorum. Natrium H-ım və kalium H-ım qalmadı, çünki onlar tam reaksiya girdilər. O zaman sonda qabda bunlar var da, elədir? H klorun artıq qalanı, kalium klor və natrium klor. İndi onların kütləsini hesablamadım, hesablaya bilərəm nə qədər alındıqlarını. Önəmli deyil deyə hesablamadım, vacib deyil deyə hesablamadım. Aydındır? Gerçi atın. İki reaksiyada bir qabda ayrı-ayrı gedir. Gedir də özü üçün. 127. 2 də ətlə kartof bir qabda pişmir. Elədir. Sonra 27. hansı karbonatın parçalanması zamanı əmələ gələn hər iki oksid qələbinin suda məhdudla reaksiyaya girir? Qələbinin suda məhdudla, yəni əsasdan. Əsasdan turşu girər, bir də amfoter. Nə girər? Turşu və o zaman bəli, berilyum oksid və karbon qazı alınır. Bu amfoter oksiddir, bu isə turşu oksidir. Və təbii ki, o da qələbinin nə ilə girəcək? Suda məhdudla. Məsələn, natrium H-ına hər ikisi girər. Ümumiyyətlə, metal karbonatlar hamısı necə parçalanırdı? Metal oksidi və karbonat. Bax, burada magnezium oksid, burada kalsium oksid, burada mis-2 oksid, burada da dəmir-2 oksid alınır. Bunlar hamısı əsas oksidlərdir. Əsas oksidlər qələbi ilə, yəni əsasla girməz. Amma amfoter girər. İstəsiniz reaksiyasını da yaza bilərəm. Yazın mı? Yaxşı. Devam edək. 131. 131. Görək bizdən 131-də nə istəyir? Bizə deyir ki, 131-də hansı maddələr suda yaxşı həll olur? Alınan maddələrə baxmalıyam. Burada alınır kuprum klor 2. Bəli, suda yaxşı həll olur. Çünki kloridlərdən kimlər çöküntü idi? Gümüş klorid çöküntü idi və quruluşun 2 klorid, gümüş 1 klorid, bunlar çöküntü. Deməli, mis klorid yaxşı həll olur. Burada alınır və kuprum S. Sulfitlər hamısı çöküntü idi də, natrium, kalium, amonimlə başqa. Deməli, bu çöküntüdür, həll olunur. Burada alınır nə? Natrium, bu oksigenin kosmik gəmilərdə və sualtı qayıqlarda bərpansında reaksiyadır. Burada natrium karbonat alınır. Natriumun bütün tuzları suda yaxşı həll olur. Deməli, Z və X yaxşı həll olar, Y həll olmaz. 135 dediz elə. Deyir, bərabər mol miqdarda götürülmüş maddələrin reaksiyasından alınan duzların tipini müəyyən edin. Bərabər götürün. Yəni, hamısını bir-bir götürün. Başa düşmürəm, bir-birə reaksiya. Hə, bir-birindən. Birincidə kimlə kim girməlidir? Ortafosfatın. Bir dənə kalsium OH2 götür, bir dənə də H3PO4 götür. Uşaqlar, burada necə duz alınacaq? H3 çoxdur da OH-dan. Tuş duz alınacaq. Və yaxud da 2 dənə su alınacaq. Yerdə qaldı kalsium HPO4. Necə duzdur bu? Tuş duz. Deməli, birincidə tuş duz alınır. İkinci, bundan bunu götürürüm. Bir dənə alüminium OH3, bir dənə də H3PO4. Normal duz alınacaq, çünki 3 dənə su çıxacaq. Bəli, alınacaq alüminium PO4. Normal duz. Necə duz? Üçüncüdə bir götürürəm. Bir dənə alüminium OH3, bir dənə H2SO4. Burada necə duz alınır? 2 hidrogen var, 3 dənə. 2 dənə su. Əldə qaldı alüminium OH SO4. Necə duzdur bu? Əsası duz. Dördüncüdə yenə normal duz olar. Çünki kalsium OH2 götürəcəm, bir də H2SO4 1:1. Neçə mol su çıxacaq? 2 mol su və kalsium SO4. Bu da necə duzdur? Normal. Tabii ki, qalanı sizlikdir, uyğunlaşdırmaq. Sonra baxaq 130 neçəyə? 141. 141. Sıra nömrəsi 20 olan elementin sulfid, nitrat və hidrofortu olursa duzlarının formunu müəyyən. Sonra sıra nömrəsi 20 neçənci qrupda yerləşir. Gəlin qrupunu təyin edək, görək neçə valentdə olacaq. Deməli, sıra nömrəsi 20 olan X, 1s2, 2s2, 2p6, 3s2, 3p6, 4s2 ilə bitdi.
4 S2 ilə bitirsə, neçənci dövrdür? 4-cü dövr, İkinci grup. neçənci qrup? İkinci qrup. İkinci qrup S elementi olduğu üçün də əsas. Əsas. Demişdik 1, 2, 3, 3-cü qrupda yerləşənlər sabit valentli olur. Deməli, X sabit valentlidir, sabit 2 valentlidir. Neçə valentlidir? 2. Sulfidin deyirsə, H2S-dən. 2 hidrogentirəndə neçə valentli olur? O da 2. Yəni XS. O zaman XS alınır. Sonra nə indik bizə? Nitratın. HNO3. Bir dənə Bir dənə itirdiyi üçün necə valentlidir? 1. O zaman X 2 valentli, NO3 1 valentli, formulu Olsun alır. ayağına 2. 2. Bir də nə istəyir bizdən? Hidro ortofosfat. Nə istəyir? H3PO4 hidro ortofosfata çevrilməlidir. Yəni HPO4-ə çevrilməlidir. Neçə hidrogen itirdik? O zaman bu neçə valentli oldu? 2. X-də 2 valentli olduğu üçün də formul XHPO4 olacaq. Aydındır? 100%. Amma ortofosfat desəydi 3 valent götürərdim onu. 3 valent. 3 dənə itirər. Bəli. 147. Bunu tam başa düşdünüz? Bəli. Ha. Baxaq, 140 neçə? 7. 147. 147. Bir uyğun olanları müəyyən edin. Gəl hər üç reaksiyanı yazaq görək nə olur da. Birinci reaksiyada natrium karbonat H2CO3-dən girəndə. Deyəsən mənim H2CO3 demir, bax H2O ilə CO2 deyil. Amma parçalanır. Zaten H2CO3-də parçalanmış olur. Turşu öz normal duzu ilə girib turş duz verir. Nə verir? Turş duz verir. Necə duz? Turş duz. İkinci reaksiyada. Uşaqlar, sink natrium karbonatdan çıxara bilər natriumu? Çıxara bilməz, sink ondan zəifdir. Yəni reaksiyaya getmir. Üçüncü reaksiyaya baxaq. Qüvvətli turşu zəif turşunu duzundan sıxışdırıb, yəni klorid karbonatı çıxaracaq. Natrium klorid alınacaq, bir də H2CO3. O da parçalanır. H2O-ya və CO2-yə. Aydındır? 49. CO2 alınır. CO2 harada alındı? 3-də. CO2 alınır bu burada. Deməli bu birə bu getdi. Reaksiya getmir elə burada. Turş duz alınır elə burada. Çox da uyğunlaşdır getsin. 1-ə 3, 2-ə 2, cavab bəli. Abən. Sonra 149. Deməli 150-yə qədər baxdıqda demək olar hə suallarınıza. Bizə nədir 149-da? Eyni metalın xlorid və xlorat duzlarında xlorun kütlə payını onların molar kütləsindən asılır. Sonra birincisi bunun qrafiki burada düz deyil. Bir də düz qrafik seçək üçün. Eyni bir metalın, bir metal hansı metalı götürür? Könlünüz hansını istəyir? Məsələn, fərqi yoxdur. Bir valentli bir metal götürürlər. X neçə valentlidir? 1. Xlorid deyil, yəni H-xlor. Bu bir də hidrogen itirdiyi üçün neçə valentli olacaq? Formul budur. İkincisi sonra nədir? Xlorid. Xloridin formulu necədir? H-xlor O2. Düzdürmü? Bu hidrogen bir dənə itirdiyi üçün olacaq X-xlor O2. Üçüncüdə nə deyir bizə? Xlorat. Xlorat. H-xlor O3. O da bir də hidrogen itirdiyi üçün X-xlor O3 olur. İndi məlum məsələdir ki, molar kütlə getdikcə nə olur? Artır. Elədir? Yəni bu istiqamətdə molar kütlə nə olur? Artır. Çünki bunun oksijeni yoxdur. Bunun kütləsində molar kütləsi M desəm, bunun kütləsi olur M plus 32. Bunun kütləsi olur M plus neçə? 48. 48. Yəni molar kütlə getdikcə artır. Molar kütlə getdikcə nə olur? Artır. Şuralar, bu olsun molar kütlə. Gözü bunu şuradan çəkin. Görsənir də, hə? Bəli. Bu olsun molar kütlə. Birincidə M götürdük, obusu nə oldu? M plus neçə? 32. 32 obusu nə oldu? M plus neçə? 48. İndi sual verirəm, ay uşaqlar. Burada X-in bir ədədi qiyməti bir dənədir, elə deyil. Neçədir? Tutaq ki, deyək, X burada neçədir? Deyək ki, bunun kütləsi 80, X də 40-dır, 50% olmur. 50% olmur. Deyək, o bir nöqtədir də, bir nöqtədir. Buna uyğun gələn bir nöqtə var. Buna uyğun gələn də bir nöqtə var. Çünki X-in payı düşərdə yaşanır. Buna da uyğun gələn bir nöqtə var, hə? Amma mən bunları birləşdirə bilmərəm. Bunlar çünki funksiya deyil, axı bu asıllıq belə deyil, 3 dənə nöqtə olmalıdır cavab. Cavab nə olmalıdır? Yəni mən bunları belə birləşdirim, azalma yazım, belə bir şey eləyə bilmərəm. Az belə yaz, əlbəttə belə yaz. Bunlar yanlışdır, burada düzgün cavab yoxdur, amma. Yəqin cavabı avandı, xlorun payındır da o. Yəqin cavabı avandı verib, amma düz deyil, yəni belə çəkə bilmərəm mən aşağıda. Çünki molar kütlə kəsimsidir, axı bunlar görünən boyda fərqi var. Bu arada biri var mı, onda o uyğun bir nöqtə olsun. Bu xətt nəyi göstərir? Hər nöqtənin həm X-dən Y koordinatında yeri var, hər nöqtənin, hə? Yoxdur axı bizdə belə bir şey.
Cəmi 3 dənə nöqtədən söhbət gedir. O üçün bunun qrafiki bu şəkildədir. Düz verilməyib orada. Cavab variantları. Aydındır? Başa düşdünüz? Dəqiq? Bravo. Belə. Başqa var sual? 149-dan sonra neçəyə baxaq? Varsa verin sual. Buyurun. 159. 159? Yox, 159. Deməli bizə bir neçə reaksiya verir. Təbii ki, məhsulları təxmin edəcəyik, işləyəcəyik. Təbii ki, alüminium H-xlorla girəndə alüminium xlor 3 verir. Nə verir? Alüminium xlor. Deməli, X-imiz alüminium xlor 3'dür. Sonra bu alüminium xlor üçün natrium OH-la salınır. Natrium xlor alınır, bir də alüminium OH3 alınır. Nə alınır? Alüminium OH isə Z-dən girib natrium alüminium O2 verir. Deməli, bu Z-dən natrium hidroksid ola bilər. Nə ola bilər? Hidroksid. Aha. Bunun X-in alüminium xlor 3, Y-in alüminium OH3. Cavab edir. Məncə cavab budur. Mən çıxışım da. D var. Çıxışım. Bunlar üçünü də vermişdim, değil mi? Nəzəriyyədə bunların hamısı var. Başa düşmədi? Sən qıraqda yazın reaksiyaları. Sonra sən istəyirsən. Sonra yazmışım. Yazmışsan? O zaman bunu burada saxlayaq.